var. Ben de aynı şey. Milyoner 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 razılaşmışız bu dedi. Biz necə razılaşa bilərik? O kağızımızı oxumamışız. Bizə məcburən qol çəkdirdilər. Dedilər alırsan al, almırsan çıx. Belə ondan başqa bilirsiniz nə edirlər? Bizim çıxarışlarımız vardı. Gələn kimi çıxarışları yığdılar. Geçen olan çıkarışlardı. Gelen kimi onları yıllar şahsen benimkini. Ben bizimkini de. Bizimkini de. Bizimkini de. Bizimkini de. Lazım değil. Bizimkini de. Bak o Cavanşır Yusuf, bak bana, seni Cavanşır Yusuf. Maliye Nazirliği'nin de AKK'dır işte. Bilmiyorum, AKK'dır yoksa ne kadar? 57 bin hükümet bana kompensasyon, bana bildirirler. 57 bin hükümet bana kompensasyon. O Cavanşır Yusuf, bana mecburen 15 yıla kalacak. Seni çekirsen çek. Neden mecbur edelim? Seni çekirsen çek, çek mi çek? Bak bizi tehdit ediyordu, çekirsen çok geç. Mən dedim ki, İsmir adı Mahmud olan. Mən ki, beni dalanda olurdum. Qabaqdakı evi sökürdü, taşlar sökürdü ora. Mən orada məcburən köçməliydim. Mənə kağızı göstərməyib ki, bak gör bu nədir. Düşürmüş kağızı verib olacaq. Deyirəm ki, mən hələ pulu almamışam. Deyir, almamışam, mənə nə vecimədir ki, evlər şey yaydalacaq. Cavanşir müəllim, mən ora şikayətə getdim ki, mən ev tapmıram. Sen verdiğin okula mənə ev düşmür yazmışsın. Deli ki, istəsən al, istəsən alma. İki tane yuvarlı aslı var bana. İki yuvarlı. Mən uşaqlar bunun anına girmirlər. Biz bir yer ayaklarımızı, canımızı küçeden tapmışız. Biz hakkımızı istiyoruz.
haqqımız yiyilib, sənətlərimiz də əlimizdə bax, bu boydan ha, bu boyda qanunsuzluq hanımın əlində sənəti olu olan insanların öz mülkiyyətini almaq qorxubundan böyük qanunsuzluq yoxdur. Bitti artıq. Neçə dəfə gəlmişsiniz ümumiyyətlə yasamalı hakimiyyətlə? Valla pandemiyadan qabaq da bir ildi küçələrdəyi. Bir il pandemiya girdi hanımızı qanunlar arasında çıxa bilmirdi. İndi də belədir ki, pandemiyada indi SMS deyirlər gənə olacaq. İndi nə gəldik, bundan sonra uşaq ancaq səfirliklərə başqa yolumuz yoxdur. Ona görə cəmaat xərç edirəm, bir əsələ olsun. Nə olur, yaşlar olsun. Nəmə doğum ki, yaralıq yox. Necəsiniz? Sağ ol, cümə. Sizdən yürüyəmələr. Hamısı təkdərdir. Qurqların arasında ev alıb. Bəli. Bibi, danışsa çəksin. Danışdım da o çəksin əni. Hər iyi. Ha, məzəl. Yine ev alan sende ha, daha iyi. Çağ, Nayla Hanım. Ben kim kimden gönderdim? 20 mark gönderdim. 14 14 de var, 18 de var. Biz 14 olsun. Ben de 14 aktarım. 53 kvadratlar. 15 kvadratımızı oradan kesildiler. Sonra ben geldim, getirdim İcra Hakimiyyətinə, sənəd mənliyin yanına, çoxluğun yanına. Ha, dillə gəlib səsədən ölçəcək, dilə eləcək, buna milliyyətdir. Nə düğünlüyünə yatırdılar, nə orada əsli gələn kvadratımı vermədilər. Bəlkə mən 50 dəfə İcra Hakimiyyətinə səməd idi orada oturan. Onun yanına, ha, nümayənmə yollarsam, ha, belə yollarsam, bizi belə-belə fırladılar. Axırda da sıraqları gətdilər, onun qorxu çıxsın, məcburiyyət qarşısında xanımı çıxartdılar. Mən məcbur oldum, da çıxdım da, dedilər ki, hələ öz pulumu da almayacaqsan. Sənin pulumu bundan da çox kəsəcəklər. O nə deməkdir? Hindirin deyirlər, yox, sənin müqavirin razılığın olur. Hansı razılıqdan danışmaq olar? Çox ki, necə razılıq olur? Bir nəfər olar ki, narazı ki, o qədər adam yığılır. Hələ belə yığılmamışıq. Deməli, narazı olmuşuq. O vaxtı da olmuşuq, bizi eşitməyirlər. Hindirin, bax, sesimizi salmışıq. Eşidir. Ay memurlar. Siz eşitməyiblər. Yox, hələ cavanları tutdular, bastılar türməyə. Tutdular. Orada mafiya yaranmışdı. Üst balkon, buraxdılar. O Aqil Şərifov var, he? O Aqil Şərifov. O Allahım. Bizə bir dənə çarə qurun ki, bizim pulumuzu qaytarsınlar. Hamısını haqsız çayırdı, istəmirlər. Xanımlar, bakımları özəyim. Haqsız. Bak, prizi tarafa. Şimdi Karabağ. Karabağ benziyor. Tamam mı? Hamsi'nin villası var. Çakım sahne oldu. Bak sen ben kullandım. Şu anda yasın küsünü kullandı. Hakkımızı çuvarlara davam, çuvarlara davam. Açılacak ara bırakacaklar sizi. Allah'lar olur. Biz sana getmiyoruz. Hiç kimse sana gelmiyor. Ben gelirim. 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 Ben gelirim.